Marketologların isteğlayıcıların hüququnu pozmaq, onları aldatmaq, onları cəlb etmək üçün çox sayılı hilələri var. Onlardan biri də endirim kampaniyalarıdır. Bütün dünya ölkələrində bu sayədə ciddi problemlər var. Lakin qanunvericilik həmişə bu məsələləri elə həll edir ki, isteğlayıcılar aldadılmasın. Məsəl üçün Nazirlər Kabinetinin 94 sayılı qərarında qeyd olunur ki, malların üzərində maddi məsul şəxsin imzası olan sənəd olmalıdır. Lakin biz görürük ki, Azərbaycanın əmtəl bazarında satılan malların 90%-in üzərində rəsmi sənəd yoxdur. Sadəcə olaraq bir yazı var orada. Və belə olan halda, yəni qanunu pozmaqla istehsalçılar, satıcılar əvvəlcədən qiymət manipulyasiyası edirlər. Endirim kampaniyalarına bir ay qalmış qiyməti biraz da qaldırırlar. Sonra görə indirirlər və s. Sanayi mallarında isə çöldə 70% endirim yazıb sadəcə olaraq isteğlayıcıları içəri salmaq istəyirlər. İçəri girəndən sonra, dükana girəndən sonra isteğlayıcılar aşağıdakı hallarla üzləşirlər. Mal seçirlər, satıcılar deyir, xeyr, endirim mala aid deyil. Mal seçir, alır, aparır evə, görür ki, onun tələbatına uyğun deyil, onu dəyişmək, qaytarmaq istəyəndə deyirlər, xeyr, sən bunu endirimdə almısan, dəyişmirik, qaytarmırıq. Bu da qanuna zidd bir hərəkətdir. Bir sözlə, endirim kampaniyalarına inanmaq doğru deyil. Məsəl üçün, ola bilsin ki, ərzaq mallarında mal elə bir ambarda saxlanılıbdır ki, o artıq vaxtı keçmədən xarab olacaqdır. Bunu çıxarırlar, endirim kampaniyaları altında satırlar. Yəni, ən müxtəlif priyomlar var. Lakin isteğlayıcıların hüquqları müdafiəsi haqqında qanuna görə isteğlayıcının hüququ var ki, malın əvvəlki sənədlərini satıcıdan tələb etsin, ona baxsın, satıcı isə onu göstərməyə borcludur. Çox təəssüf olsun ki, burada da problem var. Belə ki, Azərbaycan əmtəl bazarında satılan malların 80%-nin sənədi ümumiyyətlə satış yerlərində olmur. Müəyyən bəhanələr gətirilir və s. Başqa bir məsələ isə dükkanın içərisində taxçada endirim yazılır. Sonra skaner oxuyanda onu mütəəssir edirlər. Məlum olur ki, yalancı endirimdir və s. Bütün hallarda isteğlayıcılar bu faktlarla rastlaş olarsa 012 599 76 00 telefonu ilə Prezident yanında Antinizlər və İsteğlay Bazarı Nəzarət Dövlət Agentliyinə məlumat vermələrini tövsiyə edirəm.